Lənkəranda iki qardaş oğurluq ediblər. Oğurluq edən qardaşların üzərindən narkotik vasitə də aşkarlanıb. Lənkəran rayonunun Xarxatan kəndində yerləşən evlərdən birində 4890 manat dəyərində məişət əşyaları oğurlanıb. Lənkəran rayon sakinləri hər ikisi əvvəllər məhkum olmuş Coşqun Hüseynov və qardaşı Reynal Hüseynov saxlanılıblar. Onların hər birinin üzərindən iki bükümdə narkotik vasitə heroin də aşkarlanıb. Oğurladıqları əşyaların bir qismi də saxladıqları yerdən götürülüb.